Sadaqə çıxarda bilirsən, bu ayədə sadaqə çıxardın. Hər günü hər günü sadaqə çıxardın. Az da olsa çıxardın. Yəni çox olan çox çıxartsın. Sadaqə çıxardı, mütləq və mütləq. Hədis budur peyğəmbərimizdən. Bir insan desə əstəğfurulləhəlləzi, Lə iləhə illəh hüva, vahdəhu lə şərikə leh və ətubu iləyh. Və bu zikirdisə bir insan, Allahım səndən bağışlanmaq istəyirəm, səhv eləmişəm, sənin şərikin yoxdur, tövbə eləyirəm. Sonra sədaqə ilə sonlandırsa, Allah 100 şəhidin savabını verər ona. Allah 100 şəhidin savabını verər. Hələbədə şəhidlərin də şəhidlər üzünə də dərəcələri var. Orda yüksəyi var, aşağısı. Hər halda hədis budur, 100 şəhidin savabını verər. İşdir i̇şte bu, aidə ölsə Allah ömrü versin, yaşayasuzdu. İndi gəldi də Həzreti Əzrail apardı. <laughs> mən ona desəm ki, aparma. Aparmalıyam. Yani. Sənin isteyindən deyil. İstəyimizlə dünyaya gəlməmişik, istəyimizlə də yaşayacağıq. Elə apar da apardı. Dir işlə birdən Rəcəb ayında götürdü, apardı. Allah deyil, mən bundan razıyam da. Bununla hesab-kitab bağlandı. Bu Rəcəb ayında oruç tutub olması deyib. Və bu zikr edib. Bu zikri və sədaqə çıxardırmış.